Ümumdünya Əməyin Mühafizəsi gününə həsr olunan sağlam və təhlükəsiz əmək şəraitinin yaradılması üzrə 2021-ci ilin ən yaxşı müəssisəsi Respublika müsabiqəsinin qalibləri mükafatlandırılıb. Pozitiv, təhlükəsiz və sağlam həyat mədəniyyəti üçün birgə fəaliyyət devizi altında keçirilən tədbirdə bu istiqamətdə görülən işlərdən danışılıb. Bildirilib ki, Həmkarlar İttifaqları Konfederasiyası 2009-cu ildən başlayaraq layiqli və təhlükəsiz əmək şəraitinin yaradılması üzrə Respublika müsabiqəsi təşkil edir. Müsabiqəyə bu il 1960 təşkilat qatılıb. Bu 1960 təşkilat bu müsabiqədə, Respublika müsabiqəsində iştirak etmək üçün demək, əməyin mühafizəsi öz təşkilatlarında təftiş elədilər, çatışmazlıqlar aradan qaldırdılar və sənədlərin müsabiqə şurasına təqdim etdilər. 168 təşkilat demək, ən layiqlisi ikinci tura demək, addadır. İkinci turda da Münsiblər Heyəti komissiya tərəfindən bu təşkilatlar yenidən təftiş olundu, yenidən onların gördüyü işləri, nəzarəti artırıldı, baxıldı, analiz elədilər, təhlil apardılar. Onun içində 48 təşkilat Respublika müsabiqəsinin qalibi elan olunubdur.